Şorba bitkisində əsasən son vaxtlar müşahidə olunan xəstəliklərdən biri yarpaq ləkəlikliyi xəstəliyidir ki, bu da xurma bitkilərinə böyük zərər vurur. Biz bitkimizdə durduq yerdə ağaclarda meyvələrin kütləvi sırtı tökülməsi müşahidə edirik. Əsasən fungisilərdən istifadə edərək asanlıqla xəstəliklərə qarşı mübarizə tədbirini həyata keçirə bilərik. Salam hörmətli fermerlər. USAID-in özəl sektorun inkişafına dəstək layihəsi çərçivəsində mən Sahil Quliyev. Bugün sizə xurma bitkisinin xəstəliklər haqqında məlumat verəcəm. Xurma bitkisinin əsasən 6-7-yə qədər göbələk mənşəli xəstəliklər olur. Bakteriyel mənşəli və nadir hallarda isə digər mənşəli xəstəliklərinə rast gəlinir. Xurma bitkisində əsasən azon şəraitində son vaxtlar müşahidə olunan xəstəliklərdən biri yarpaq ləkəlikliyi xəstəliyidir ki, bu da xurma bitkilərinə böyük zərər vurur. Xəstəlik biz simptomları necə müşahidə edirik və xəstəliyə qarşı hansı mübarizə tədbirlərini həyata keçirərik? Mən sizə bu haqda qısa məlumatlar verəcəm. Əsasən biz xəstəliyi xurma ağaclarında meyvələrin böyüdüyü vaxtda müşahidə etməyə başlayırıq və bu vegetasiya müddətinə təsadüf olunur. Belə ki, biz yarpaqlarda yarpaqların çillənməsi, onlarda rəng dəyişikləri, sarı rəng, və bəzən isə sarı rəngin tünd yaşıl rənglə əhatə olunmasını müşahidə edirik. Ümumiyyətlə yarpaqlarda çillənmə, ləkəliklər bir növ mozaika şəklində simptomları müşahidə etməyə başlayırıq. Əsasən buna səbəb olansa mikrosferella Nivea adlı göbələk səbəb olur ki, bu da bitkilərdə kütləvi olaraq meyvələrin tökülməsi ilə özünü göstərir. Keçən il biz bu xəstəliyə bir çox zonlarda rast gəldik və bu xəstəlikləri müşahidə elədik. Meyvələrin kütləvi sürətlə tökülməsini, keyfiyyətinin aşağı düşməsini və yarpaqların demək olar ki, alt yarpaqlarından başlayaraq yuxarı doğru bitkimizdə kütləvi sürətlə mozaiklərin, yəni yarpaqların çillənməsi, ləkələnməsi əsasən vurguladığım kimi yarpaqlarda sarı və bəzən isə tünd yaşıl, bəzən tünd yaşıl ləkənin ətrafının sarı ləkələrlə əhatə olunmasını açıq-aydın müşahidə etməyə başlayırıq. Bu xəstəliklərə qarşı mübarizə tədbirləri vacib məsələlərdən biridir. Əks halda vurguladığım kimi biz məsul kişilərlə üzləşə bilərik və sonuçta isə heç bir gəlir əldə götürə bilmərik. Xəstəliklərə qarşı ilk olaraq biz vizual olaraq müşahidələr həyata keçirməliyik. Əgər siz bağlarda vizual olaraq müşahidə aparsınızsa, yarpaqlarda çillənmələri müşahidə edirsinizsə və vurguladığım kimi sarı, yaşıl, tünd yaşıl və bəzən də tünd yaşılın içərisində sarı kimi ləkələri ümumilikdə olaraq yarpağın hər bir ətrafını əhatə elədiyini görürsünüzsə, müşahidə edirsinizsə, artıq siz biraz olaraq şübhələnməlisiniz və diqqət yetirməlisiniz ki, yarpağın tamamilə əhatə, ləkələrlə əhatə olunur müşahidə etdiyimiz zaman biz artıq, belə deyək də, narahat olmağa başlamalıq ki, bizim bağımızda xəstəlik yayılmağa başlayacaqdır və bununla yanaşı eyni zamanda biz bitkimizdə durduq yerdə ağaclarda meyvələrin kütləvi sırtı tökülməsi müşahidə edirik. Düzdür, bəzən meyvələrin tökülməsi qida maddələrinin, xüsusən azotun artıqlığından baş verir xurma bitkisi üçün. Bu xurma bitkisi üçün spesifik bir əlamətlərdən biridir. Çünki bəzən azotun həddən artıq olması xurma bitkisində meyvələrin tökülməsinə səbəb olan amillərdən biridir. Və eyni zamanda da meyvələr tökülsə, artıq biz əminik ki, bizim bağımızda göbələk mənşəli xəstəlik, yəni yarpaq ləkəli xəstəliyi mövcuddur. Və başlamaq mübarizə tədbirini aparmağa. Mübarizə tədbirini nə aparmaq lazımdır? Çalışmaq lazımdır ki, öncə mütəxəssisə müraciət olunsun və daha sonra isə yarpaqda ilkin simptomlar müşahidə olunduğu zaman əsasən mankozeb tərkibli, yəni biz fungisilərdən, burada tərkiblər və yaxud da ki, birbaşa dərmanların adını vurulmaq istəmirəm, əsasən fungisilərdən istifadə edərək asanlıqla xəstəliklərə qarşı mübarizə tədbirini həyata keçirə bilərik. Fungisilərdən istifadə zamanı çalışmaq lazımdır ki, fungisidin, yəni su ilə qarışdırılan işçi məhlulun pH-ını mütləq nəzərə alaq, çalışın ki, istifadə etdiyiniz məhlulun, işçi məhlulun pH-ı təxminən 6 ətrafında olsun. Əgər yoxsun, sularınızda codluq və yaxud da turşuluq artıqsa, yəni pH 6-dan aşağı, 5.5-dən aşağı və bəzi hallarda isə 7-dən yuxarıdsa, çalışın ki, pH-ı tənzimləyici xüsusi məhlullardan istifadə edəsiniz və pH-ı 6 civarında saxlayasınız. Bu zaman isə sizin istifadə etdiyiniz fungisilər daha effektli olacaqdır və müsbət təsirini açıq-aydın müşahidə edə biləcəksiniz. Bundan başqa isə xurmada digər göbələk mənşəli xəstəliklər də ortaya çıxır. Mən isə bugün əsasən yarpaq ləkəliyi haqqında sizə məlumat verdim. Mikrosferella Nivea adlı patogen hansı ki bu xəstəliyə səbəb olur. Odur ki, bağlarınızı təmiz saxlamaq üçün vaxtı-vaxtınızda bağlarınızda müşahidələri həyata keçirib, yarpaqlarda hər hansı bir dəyişikliklər müşahidə edərsinizsə, hər hansı bir ləkəliklər müşahidə edərsinizsə,
həmin vaxtdan profilaktik çiləmələri mütəxəssislərə müraciət edərək profilaktik çiləmələri həyata keçirməyə başlamalısınız. Mən bugün Sahil Quliyev, bugün sizə xurma bitkisinin yarpaq ləkəli haqqında məlumat verdim. Bu haqda hər hansı bir sualınız olarsa, buyurub ünvanlaya bilərsiniz. Biz isə əlimizdən gələn köməkliyi sizə göstərək. Sağ olun.